Ölkəmizin paytaxtı Bakının gündən-günə gözəlləşməsi və bir çox sahələrdə mərkəz rolunu oynaması şəhərimizi artıq meqapolisə çevirib. Meqapolislərində özünəməxsus problemləri olur və onların həlli istiqamətində mühüm addımlar gərəkdir. Bakı şəhərinin regional inkişaf planı başa çatdırılıb və görüləcək işlər hədəflənib. İşin nəticələrinin ictimai müzakirəsinin keçirilməsinə toplanan mütəxəssislər paytaxtda şəhər salma və memarlıq sahəsində görülən işlərdən danışarkən belə dedilər. Toplantıda regional inkişaf planında nəzərdə tutulan layihələrə də diqqət çəkildi və yeniliklərdən danışıldı. Şəhərin mərkəzində olan ali təhsil müəssisələrinin köçürülmə ehtimalını dilə gətirən Dövlət Layihə İnstitutunun direktoru köçürülməni reallaşdırmanın şərtlərindən də danışdı. Təhsil konsepsiyasının tərkib hissəsi kimi ali təhsil haqqında da ayrıca bir konsepsiya hazırlanmalıdır və biz öz layihəmizdə şəhər ətrafında həmin ali təhsil müəssisələri üçün ərazilər nəzərdə tutmuşduq və təhsil sisteminə cavabdeh qurumlar tərəfindən hazırlanan konsepsiyaya uyğun olaraq həmin ərazilərdə ali təhsil məsələləri gələcəkdə yerləşdirilə bilər. Böyük Bakının regional inkişafı planında tarixi binaların qorunması da nəzərdən qaçmayıb. Belə ki, sökülməsi nəzərdə tutulan ərazilərdə bu binaların tarixi əhəmiyyətli nəzərə alınaraq xüsusi komissiya tərəfindən davamlılıq müddəti yoxlanacaq və qeydiyyat aparılacaq. Mən də o komissiyanın üzvüyəm. Komissiya həmin abidələrin qorunub saxlanmasına ilk növbədə qarşı məqsəd qoymuşdur və onların siyasını müəyyən edilmişdir və gələcəkdə həyata keçirilən tədbirlər zamanı həmin abidələr qorunub saxlanacaqdır. Regional inkişaf planına uyğun olaraq paytaxtın Alatava ərazisində də yenidən qurma işləri aparılacaq. Bu ərazidə yeni və müasir yaşayış məkanlarının salması da planlaşdırılır. Regional inkişaf planına uyğun olaraq paytaxtın 4 rayonunda, Nərimanov, Nəsimi, Nizami və Yasamal rayonunda sıxlıq olduğundan tikintinin məhdudlaşdırılması da nəzərdə tutulur. Xatırladaq ki, regional inkişaf planında təkcə paytaxt deyil, Sumqayıt şəhəri ilə bağlı bəzi layihələr də mövcuddur. Bətorə Nəbiyeva, Sultan Məmmədov, Space.